Salamlar, hər vaxtınız xeyirli olsun. Bugün sizlər üçün çoxdandır məndən xahiş etdiyiniz ləvənci badıncanın hazırlanma reseptini sizlər üçün göstərmək istəyirəm. Lənkəran mətbəxində soyuq qəlyanaltı kimi də istifadə olunur. Elə yerlər var, elə evlər var. İsti qəlyanaltı kimi də istifadə olunur. Yəni, həm qışda da hazırlaya bilərsiniz, yayda da hazırlaya bilərsiniz. Ən əsas məsələ odur ki, badınca ölçüsünü görürsünüz, yəni bir barmaq qədərində olmalıdır, nazik olmalıdır, biraz iri də olsa problem yoxdur. Əsas odur ki, içinin tumu olmasın. İndi tam hazırlanan vaxtdır deyənlər, biz bu vaxtı gözləyirdik hazırlamaq üçün. Bir də ki, bunu bu formada hazırlayacaqsınız, bunu qışa da saxlamaq olar. Qışda götürəcəksiniz, içliyi qoyacaqsınız, pişirib saxlayacaqsınız və salam. Birinci növbədə biz bunları təmizləmişik, vaxtınızı almaq istəmirəm. Deməli, bunu saplağımı belə soyduz. Buradan bura qədər. Yəni, bir az gördünüz, aralıysınız belə. Bıçağın ucu tam axıra qədər girməmək şərti ilə belə. Bir az deşirik 5-6 yerdən. Acı su yox, yəni öz suyu çıxsın. Badımcan suyu çıxmalıdır. Və sağ ol, bu formada badımcanlarımızı qəşən yumuşuq. Yuyandan sonra duz əlavə edirəm suya. 2 yemək qaşığı dolusu. Badımcanlar da atırıb pörtlədirik. Bir dənə də onu deyim sizə, ara sıra məsəl üçün vilka ilə belə yoxlayın. Və görürsünüz, gec girdi içinə. Deməli, hələ hazır deyil. Bu da gec girir. Məsəl üçün, belə də yoxlaya bilərsiniz. Dədə-baba qaydası ilə bu birini götürərdilər. Əllə baxardılar belə. Əgər yumuşaqsa götürərdilər. Amma özünüzə əziyyət vermək istəyirsinizsə, vilka ilə buradan yoxlayın. İçinə tam keçmirsə, deməli, hələ hazır deyil. Badımcanlar tam olaraq pişdi hamısı, özünüz görürsünüz yumuşalıb. Deməli, bir dənə belə tas götürmüşük, üstünə aş düzən qoymuşam, aş düzənin üstünə bir dənə marula qoymuşam. Bu badımcanlar da üstünə səliqə ilə isti-isti düzürük, mən də əlimlə düzürəm, siz istəsəz bir pinçet vasitəsi ilə düzə bilərsiniz. Bunları çalışın ki, bu kəsilmiş tərəfləri var, bunlar böyrə qalsın, aşağı qalmasın ki, üstünə ağır bir şey qoyulanda əncirə dönməsin. Bunu belə düzəndən sonra marlan bu qalan tərəflərin çarşın aşağıda saxlayın öz üstünə zapas kimi. Bunu belə bükürük, marlan qalan hissələrini də gətiririk bunun üstünə. Bir boş qabı çeviririk bunun üstünə. Mən də aparacağım bunun üstünə kubik qoyacağım. Mən də bu nimçəmiz üstünə bir dənə aparacağım balkonuna kubik qoyacağım. Sizdə əgər yoxdursa və yaxud bina yerindəsizsə bizim kimi, balon qoya bilərsiniz üstündən və yaxud qaynar ağır bir şey qoya bilərsiniz. Ən əsas odur ki, ağır bir şey olsun. Qan tezad varsa laf yaxşı qan tezad qoya bilərsiniz üstündən. 7 saat qədərində, əslində 7 saat bunun suyu çıxmalıdır. Belə bir gündə qalsa problemi yoxdur. Əsas odur ki, səhərin bir yerdə qoyun, səhər-səhər çünki bişirəcək. İndi bu getdi səhərə. Deməli dostlar, bu qaldı 7-8 saat daşın altında. Qəşən suyun buraxdı, amma bir dənə də onu sizə qeyd eləmək istəyirəm ki, bir azca, çox azca, yəni bir az belə soçundur, bir az suludur, belə, yəni çox qupquru daş kimi qalmamalıdır. İndi biz bunu hazırlayacaq, bir də onu sizə qeyd etmək istəyirəm ki, burada, yəni bunu bu formada göstərmək istəyirəm sizlərə, pingvin kroplara yığıb, bu formada və yaxud poşetlərə yığıb, qışa saxlamaq olar. İndi deməli lazımdır bizlərə ləvənci üçün 120-130 qram qoz ləpəsi, 2 ədəd soğan, bu yay soğandır, için suyu çox olur, qışda biraz sərt olur bildiyimiz kimi. İndi birinci ləvənci hazırlayacaq və palçıq turşu lazım olacaq bizə, duz və istiot. Birinci növbədə soğan doğrayıb maşından keçirdirik. Soğanı çəkəndən sonra bunu marladan sıxırıq. Çalışın yaxşı sıxın, suyu qalmasın içində. Görürsünüz, yay soğandı, heç sıxmamış üçün bu qədər suyu çıxır. Ona görə də yayda biraz soğan çox istifadə olunur ləvənci üçün. Dostlar, soğanı sıxdıq, özünüz görürsünüz də nə qədər soğan qaldı, çox azdır. Burada 1 çay qaşığı əridilmiş kərə yağıdır. Kərə yağını da əlavə edirik ləvəncin içində ki, buna qəşək parlaqlıq verir. Çox da qurumağa qoymur, elə qozun öz yağı da var tərkibinə deyənə.
Həm də dad fərqi çox gözəl alınır. Yəni özünüz hiss eləyəcəksiniz. Buna əlavə edirik yarım çay qaşığı qara istiot, yarım çay qaşığı duz və yarım çay qaşığından biraz çox alçanın palçıq turşusu. Yenə də qeyd etmək istəyirəm, alçanın palçıq turşusu çalışan bazarlarda satılırsa bu formada, yəni çox qatı olanlardan alın. Su qatılanlardan çalışın almayın. Bunu ləvənci əllə də hazırlaya bilərsiniz, qaşıqla da hazırlaya bilərsiniz. Seçmiş sizə qal. Ləvəncimiz hazır oldu. İndi badımcanın turşusunu hazırlayırıq. Buna da lazım olacaq 1 çay qaşığı turşudur, 1 çay qaşığı duz, 1 çay qaşığı istiotdur. Yenə də zövqünüzdən asılıdır. Bir az su əlavə edirik, turşunu açırıq və ədviyyatlarla bir yerdə qarışdırırıq. İndi turşunu badımcanların əsasən iç tərəfinə sürtmək lazımdır. Üst tərəfinə çünki sürtəndə qaralacaq. Dostlar, deməli ləvəncimizin də içində duz var. Bayaqları badımcan içinə də duz vurduq. İndi üstü biraz duz vururuq ki, çox da şit olmasın dişləyəndə. Badımcan özünə məxsus, yəni qabığının duzu olsun. Biraz da istiot vururuq. Tavan qoyuruq qızmağa, əridilmiş kəryağı əlavə edib qızardacaq. Bu formada da badımcan içinə ləvəncini doldururuq. Çox da üstündə daşıb çıxmasın, nə də ki az olmasın içində. Bax, bu formada qoyandan sonra bükürük ortasını. Əgər artıq varsa üstündən siyirib götürürük. Əgər yoxdursa bu formada bağlayıb qoyuruq qırağa. Vəssalam. Badımcanın içini ləvənci ilə doldurduq. Ləvəncimiz də burada biraz qaldı. Mən axşama inşallah ləvənci toyuq hazırlayacağam ev üçün. Yəni əgər artıq qalırsa növbəti badımcanlar üçün də istifadə edə bilərsiniz və yaxud toyuq üçün. Fərqi yoxdur. Buzxanada da saxlamaq olar. İndi tavaya əridilmiş kəryağı qoyduq. İndi badımcanlar başlayır qızartmağa. Əvvəlcə yağ biraz qızsın. Yağ qızandan sonra, amma dağ olandan sonra yox da, yəni qızandan sonra badımcanları başlayırıq üstünə düzməyə. Badımcanları çox vanxolda qoyuruq ki, içini, ləvəncisini, soğanları bişməlidir. Ona görə də çox xod vermək olmaz. Badımcanları da qatan qoyuruq, 15 dəqiqə bişir. Təxminən 10 dəqiqədən sonra badımcanları o bir süzlə çevirib, bir də ehtiyatlı olun ki, ləvəncisi dağılmasın. Bak, görsünüz nə qəşən qızarır, bir buna baxın, bir buna. Yəni, belə qəşən qızarmalıdır. Yerindən qapağını qoyuram, 10 dəqiqədə bu bir süzü qızarır. Badımcanın o bir süzü də 15 dəqiqə qəşən qızardı. Yəni 20-25 dəqiqə aralığında şam işığında demək olar ki, qızarır. Özünüz gözəliyi görürsünüz də, yəni ətri çox gözəl, inanılmaz gəlir həqiqətən də. Bunu bir dənə götürəndə ehtiyatla götürün ki, çox da dağıtmayasınız. Bəli dostlar, hazırlayan hər kəsə nuş olsun. İnşallah növbəti videolarımızda görüşənə qədər. Allah əmanət qalın. Videolarımızı sevsinizsə, sevdiklərinizlə paylaşmağı unutmayın. Bir də bəyənin. Və bir də ki, dostlar, bu reseptlə hazırladığımız bütün reseptlərinizi Instagram üzərindən göndərə bilərsiniz bizə və biz də sizin adınızla paylaşarıq inşallah. Seçmə badımcan olmalıdır, gördüyünüz kimi. Xırda badımcandan çox da əla alınır. Allah əmanət qalın, sağ olun.